Bu xəyəni Şəbnəm Tovuzlu qalmaqal yaşadığı həmkarı Vəfa Şərifovanın Instagram səhifəsinin hakerlər tərəfindən uğurlatması barədə yayılan iddialara münasibət bildirib. Telegraf göm məlumat verir ki, Şəbnəm Tovuzlu bu sözləri deyib. Vəfa Şərifovanın Instagram səhifəsi Aygün Kazımova, Nazən Salayeva kimi bağlanıb. Bu hal məni də gözləyə bilər. Ancaq Allah şahiddir ki, mən heç vaxt elətdirmərəm. Burada tək haqqım olanı tələb etdim və yerinə yetirdim. Qalibaldı. Çünki burada məlim haqqım vardı. Ancaq səhifəsini bağlatdırmaq bizə yaraşmaz. Burada iki variant var. Ya məsləhətçiləri şər böhtan üçün onu öyrədirlər, ya da qeyd etdiyim kimi Aygün Kazımovanın da Nazənin də bu hal başına gəlib. İnşallah səhifəsi qaytarlar. Bizə də saxta hesablardan xəbərdarlıqlar olub. Hər şey ola bilər. Vəfaçı həmkarının Instagram səhifəsinin hakerlər tərəfindən oğurlanmasını oyun adlandırıb. Bu yeni variantdırsa, bizə keçməz. Bəni övladımla bağlı vurmaq istəsəniz, bu sizə baha başa gələr. Ölkənin qanunları var. Əziz məni sevən insanlar, bu bir oyundur. Başqa açıqlaması yoxdur. Məni gözdən salmaq üçün qurulmuş odur. İnanmayın, özləri oyun qurub, özləri oynayırlar. Mən mahnımı oxuyub, sakit evimdə oturmuşdum. Söz attılar, ələ saldılar. Öz aləmlərində məni sındırıb, həz aldılar. Məndən bir gün sonra mahnımı oxudub və saxta müəllif hüququ aldı. Allah şahidim olsun ki, Vəfa Şərifovanın Instagram hesabının oğurlanmasında əlim yoxdur. Ola da bilməz. Hatırladaq ki, dünən Vəfa Şərifovanın 1,6 milyonluq Instagram səhifəsi oğurlanıb. Səhifədə domuz fotoları paylaşılaraq sən indi bu haldasan, üzr istəmək üçün 24 saat vaxtın var deyə yazılıb.